Osmanlı dövləti. Bu dövləti demək olar ki, 1-2-3 mərhələdə keçəcək. Yəni, hər dövrlərdə keçəcək. Biri isə klassik feodalizm yaranan dövlətlərdən biridir. Osmanlı dövləti 14-cü əsrdə yaranmışdır. Kiçik əsrdə yaranması Osmanlı dövlətini qədim Het dövləti götürürsüz. Sonra Bizansı götürürsüz. Yəni, o da kiçik əsrdir. Anadolu və yaxud da Konya Səlcuq Sultanlığını götürürsüz dövlət olaraq. Bəylik olaraq Osmanlı bəyliyi ilə nəzərdə alsaq, biz yenə də Ağqoyunlu, Qaraqoyunları da götürürük. Yəni, bu formada götürürük. Dövlətin əsasını Osman Qazi qoyacaqdı. Amma Oğuz türklərindən idilər. Oğuz türklərinin qayılarından idilər, qayı boyundan idilər. Bunun ilk nümayəndəsi Süleyman Şah olmuşdu. Bilirsiniz ki, biz keçmişdik Monqolların Mərkəzi Asiyada hücumları və o hücumların Cənubi Qafqaza yürüyüşləri baş verməsi Oğuz türklərinin axınlarına gətirib çıxaracaqdı. Bu axınlardan biri də qayılar axın edirlər. Süleyman Şah gəlir, ilk nümayəndəsi. Ondan sonra Ərtuğrul bəy gəlir. Sonra isə Osman bəy gəlir. Bu Süleyman Şahın bu dövrdə indiki Suriya ərazisindədir qəbri, yəni o ərazidə yerləşib, o ərazidə məskunlaşıblar. Ərtuğrul bəy, Osman bəy ikisi də Bizans qarşı mübarizə aparıb Anadolu Səlcuq Sultanlığına müttəfiq olacaqlar. Anadolu Səlcuq Sultanlığı onları Bizansla sərhədə yerləşdirəcəkdi. Orada Söyüdlü yaylasını verəcəkdi onlara ki, həm orada idarə eləsinə, həm də ki, orada mövqeləri olaraq qalsın və Bizansa qarşı uğurlu müharibə yaparsın. Həqiqətən də həm Ərtuğrul bəyin dövründə, həm də Osman bəyin dövründə bu mübarizə çox uğurlu olacaqdı. Osman bəyin dövründə daha da çox uğurlu olur. Bunun səbəbi isə Osman bəyin ətrafındakı Bizans qalılarını ələ keçirməsi, Bizansla onları üzərindən hücumlar eləməsi və onların hücumları dəf eləməsi və Anadolu Səlcuqlarının köməyi Osman Qazinin nüfuzunu qaldıracaq. Hülaki hökmdarı Qazan xanın Anadolu yürüyüşü nəticəsində Anadolu Səlcuq Sultanlığı zəifliyir və parçalanmaya doğru gedir. Bundan sonra 1302-ci ildə Osman Qazi adına xütbə oxutduraraq, pul kəstirərək yeni dövlətin əsasını qoyacaq. 14-cü əsrdə yaranması bu dövləti Teymuri Cəlalə oxşar cəhət edəcək. Kiçik əsrdə yaranması dərsin əvvəlində dediyimiz kimi Anadolu Səlcuq Sultanlığı ilə oxşar cəhət edirsiniz, Bizansla oxşar cəhət edirsiniz və Hetlərlə oxşar cəhət edəcəksiniz. Osman Qazi dövləti yaratdıqdan sonra ətrafındakı qalları ələ keçirdi. Əsas qalı olan Bursaya hücum edir. Lakin Bursanın hücumu mühasirəsi dövründə ömrü vəfa etməyəcəkdi. 13 ildən çox bir mühasirə dövrüdür çünki. Və vəfat edəcək. Yerinə Orxan Qazi gələcək. Orxan Qazinin dövründə Bursa fəth olunacaqdı və yeni paytaxt Bursaya keçiriləcək. Orxan Qazi hərbi islah keçirəcəkdi. Hərbi islah keçirən hökmdarları bir tapacaqsınız, yazacaqsınız kitabınızın qırağında. İkincisi inzibati islah keçirəcək. İnzibati islah keçirən bir hökmdarları tapacaqsınız, yazacaqsınız. İnzibati islah dediyimiz, məsəl üçün deyək ki, Xosrov Şirvan 4 qustaqlığa böləcəkdi, Çingiz xan uluslara böləcəkdi, yəni bunun kimi deyilik. Məsələn, Əhəməni hökmdarı birinci dara satraflara böləcəkdi. Yəni inzibati islah yerində bunu nəzərdə tutulur. Hərbi islahatlar artıq bilirsiniz də Kiyaksardır, Mihrəquludur, Məlikşahdır, Şəmsəddindir, Məhəmməd Cahan Pəhləvandır, Qara Yusifdir, Cahan Şahdır, yəni Böyük Karldır, Karl Martel, yəni hamısını verirsiniz. Nə qədər var da bildiyiniz. Hərbi islahata görə ordu iki hissəyə bölünür, Yeniçəri qoşun növü və Akınçılar. Akınçılar adı üstündə bəllidir, Subari qoşun növüdür. Yeniçərilər isə xristiyan əhalidən toplanırdı, balaca yaşlarından, yığılırdı, müsəlmanlaşdırıldı və onlar orduda xidmətə cəlb ediləcək. İnzibati islah görə ölkə paşalıq sancaqlara bölünəcək. Paşalıq sancaqlı sistemi tətbiq olunacaq. Orxan Qazinin dövründə Bizansa qarşı müharibə aparılacaq. Ümumiyyətlə Osmanlı Bizansa qarşı müharibə aparılması Qərbi Hun dövləti ilə, Sasanilərlə, Ərəblərlə, Göytüşlərlə, Səlibçilərlə, bunlarla oxşar cəhət verir, Səlcuqlarla falan oxşar cəhət verirsiniz. 1329-cu ildə Maltəpə, 1354-cü ildə isə Gelibolu döyüşləri olacaq. Hər iki döyüşdə Orxan Qazi qələbə qazanacaq. Amma bizə bu Gelibolu döyüşü mühüm xüsusiyyətdir. Çünki Gelibolu ərazisi fəth olunmasına Osmanlılar Aralıq dənizə, Ege dənizə çıxış əldə edirlər. İlk hərbi donanmalar yaradırlar.
yəni donanmanın əsası qoyulacaqdı və bir növ dəniz dövlətinə çevriləcək və Konstantinopola qədər ərazilər keçirəcəklər. Gelibolu savaşı ilə Osmanlılar Bizansı tamamilə Anadoludan vurub çıxaracaqlar. Bizansın Anadoludan vurub çıxarılmasının əsasını Malazgirdlə qoyursunuz, Gelibolu ilə yekunlaşdırırsınız. Ona görə tarixi əhəmiyyəti çox böyükdür Gelibolu savaşı. Orxan Qazi dedi ki, bu qələbələr qazanacaqdı və nüfuzun daha da gücləndirəcək. Lakin Orxan Qazinin ölümündən sonra hakimiyyətə 1-ci Murad gələcək. 1-ci Murad Osmanlı tarixində ilk sultan titulu qəbul edən hökmdardır. İlk sultan titulu qəbul edənləri yenə eyni qaydada yazırsınız. Hamısı Qızıl Arslandır, Uzun Həsəndir, Cahan Şahdır, Pir Budaqdır. Sonra verirsiniz orada Həsən Əlidir, Uzun Həsən dediyi, sonra Mahmud Qəznəvidir, el tutmuşdu, yəni bunları verirsiniz. 1-ci Muradın dövründə paytaxt Ədirnə şəhəri olacaqdı. Paytaxt dəyişdirən hökmdarları da oxşarlıq kimi qeyd edilirsə, onu da soruşacaq. Paytaxt Ədirnə olur. Bunun dövründə Macar Çexlərə qarşı müharibələr aparır, Serblərə qarşı müharibələr aparmışlar ən çox. 1371 Çirmək, 1389-cu Kosova döyüşü olacaq. Hər iki döyüşdə Murad qələbə qazanacaqdı. Lakin sonuncu döyüşdə 1389-da Osmanlı tərəfindən keçən Serb knyazı Lazar 1-ci Murada öz itaətini göstərmək istəyirdi. Çadırına daxil olur, ona itaətini göstərir və həmin itaəti göstərən vaxtı gizlətdiyi xəncəri çıxardır, Murada vurur və bununla da Murad vəfat edir yerinə, ondan sonra Bəyazıd gələcək. Muradın dövründə hansı dövlətlər asıllığı qəbul edir? Serb, Bizans və Bolqaristan. Muradın buna qədər ki, yəni Osman Orxana qədər ki, fərqli cəhəti Balkanlarda savaşlar aparması. Yəni Balkanlarda mövqeyini gücləndirəcək. Bu da bir xüsusiyyət sayılacaq. Yəni başa düşdünüz, yadınıza qalsın. Sonra Murad dedi ki, ölür, 1-ci Bəyazıd hakimiyyətə gəlir. Həmin vaxtı qardaşı həm döyüş meydanında Serblərlə müharibə aparırdı. Qardaşın çağırır çadırına, orada da qardaşın oğduracaq ki, öldürür yerinə və 1-ci İldırım Bəyazıd gələcək. İldırım mənası onun çox iti hərəkət eləməsinin ifadə olunur, deyilir. Sürətli şəkildə, həqiqətən də elə idi. Adi məsəl üçün 1389 Kosova savaşında məğlub olurdular, yəni bildiyiniz məğlub olurdular Osmanlılar. Çirmən savaşında, yəni İldırım Bəyazıdın qarətləri hesabına qələbə qazanır. Sonradan İldırım Bəyazıd qələbə qazanır və bir də bəzi təşriflər olur ki, o təşriflər Kosova savaşının qələbə qazanması çox mühüm olur. İldırım Bəyazıd hakimiyyətə gələn kimi 1389-da Kosova savaşının qələbəsini istifadə edərək Serbiyanın varlığına son qoyur. Süquta uğradı. Serbiya süqut edir. 14-cü əsr süqut eləməsi hülakçıların oxşacağı kimi verə bilərsiniz. Yəni problem yoxdur yəni. Sonra bunun dövründə 1396-cı ildə Niqbol savaşı baş verir Bolqarlarla. Niqbolda da qələbə qazanır. Bu dəfə Bolqaristan varlığından son qoyur. Bolqaristan süquta uğradı. Bundan sonra ən böyük qayəsi Konstantinopolu fəth eləməkdir. Yəni İstanbulu tamamilə ələ keçirməkdir. Bunun üçün məşhur Anadolu Hisar qalalarını tikdirir, hazır şəkildə saxlayır ki, bəs belə deyək də fəthi azlar. Amma adamın ən böyük həyatında səhvi Teymurla üz-üzə gəlməsidir. Teymur buna dəfələrlə məktub yazır ki, Qara Yusiflə Sultan Əhmədi verir, çünki Qara Yusiflə Sultan Əhmədi sığınmışdı Bəyazdə. Bəyazidin də Cahangirlik şeyi, qüruru, egosu buna imkan vermir. Teymur dəfələrlə məktub yazır ki, etmə, eləmə, gəlməyim də mən oralara. Mən gəlməmişsən onu ver mənə. Bu yenə başlayır Teymura belə təhqiraramiz məktublar yazmağa. Teymurun da beyni çönür fillərlə 1402-ci ildə gəlir bunu sürməyə. Bir sürmək sürür ki, yəni gəl görəsən, çox böyük bir xətadır. Təbii ki, çünki 1402 Ankara döyüşü iki hökmdarın Cahangirlik savaşı olsa belə, Osmanlını çox böyük geriyə salır. Avropa və Konstantinopol fəthini yubadacaqdır. Təqribən elə bir növ 50 ilə yaxın yubadır. Teymur qələbə qazanır, İldırım Bəyazıdı əsir götürür. İldırım Bəyazıdın oğlanlarından tut, ən yaxın adamlara qədər hamısı qaçır, bəziləri qalır, özü də əsir düşür. Əsirlikdə də dözə bilmir, vəfat eləyir və bundan sonra Osmanlı dövlətində daxili pərakəndəlik və çəkişmələr dövrü başlayır. Bu pərakəndəlik, çəkişmələr dövrünə və Osmanlıda travma yaranır. Anadolu'na, Malatya'dan o tərəfə keçmək travması yaranır. Amandır,
yeni bir Teymur çıxa bilər ortaya travmasiyonu. Həqiqətən də elədi. Yəni Osmanlı ilə çox övünmələrə baxmayın, ciddi mənada öz tarixçiləri deyir bunu. Travmayaranı və 1451-ci ilə qədər demək ki, bu mübarizələr baş verir. 1450-ci mübarizələr baş çatır. Və bu dövrdə 2-ci Mehmet Osmanlı hökmdarları içərisində siz də gedə bilərsiniz. Ən yaxşı deyərəm ki, hökmdar 2-ci Fatih Sultan Mehmet. Yəni dediyim belə deyək də, bəlkə də Osmanlı tarixinin 1922-ci il tarixinə qədər sağ ol, ən yaxşı hökmdarıdır. Dahiyanə şəkildə deyirəm. Həm ordu istedadı, həm savad istedadı baxımından, həm də dünya görüşü baxımından ən yaxşı hökmdar. Fatih Sultan Mehmet hakimiyyətə gəldi. Atalarının yarımçı qoyduğu şey 1453-cü ildə Konstantin fəth eləyərək Bizansın varlığına son qoydu. 15-ci əsrdə süqut eləməsi. Bizans'ı Qaraqoyunu ilə oxşar cəhət edirsiniz, Cəlali ilə oxşar cəhət edirsiniz. Üstünə də Trabzon krallığını verir. Çünki niyə? 53-də Mehmet Konstantin fəth elədən sonra 1461-də Trabzonda varlığına son qoyacaq. Trabzon məsələsinə görə hansı Azərbaycan dövlətinə toxuşacaqdı? Ağqoyunlarla toxuşacaqdı. Ağqoyunlarla 1461, 1472, 1473 döyüşləri olacaqdı. Bunu bilirsiniz. Yəni mən bunları soruşacağam, xəbəriniz olsun. Yəni biləsiniz. Onca da bunlara diqqətli yanaşın ki, bunlar soruşulacaq. Yaxşı. Dedik ki, 2-ci Mehmet 1476-da qanunnamə qəbul edəcək. Qanunnamə qəbul eləməsi Mərzbar bin Məhəmməd idi, bir də Uzun Həsən idi. Qanunnamədə bir çox məsələ özərsini tapışdı. 1. Dini idarələrin hüquq vəzifələri, 2. Dövlət idarə etməsi, 3. Məmurların hüquq vəzifələri, vergilərin nizamlanması falan. Əslində Fatih Sultan Mehmedin qanunnaməsi Osmanlının uzun ömürlüyünün əsasını qoyacaq. Burada qardaş qətlinin qanuni və şəriətə uyğun olduğunu elan edəcək. Hakimiyyətə gələn kimdirsə, digər qardaşı və qardaşlar olanlarının hamısını başını alacaq, kəlləsini iplə alacaq. Nəysə, gəldik 76-cı dedik qanunnamə qəbul. Vahid qanunlar toplusu qəbul edən hökmdarlar isə ayrıca bir oxşarlıq kimi soruşacaq. Fatih Mehmetdən sonra hakimiyyətə 2-ci Bəyazid gələcək. Bəyazid çox fağır, sakit insan idi. Hətta çox ədalətli insan deyilirdi. Düzdür, oğlanlar arasında çəkmələr olsa da çox ədalətli insan hesab olunur. Vəli titulunu almışdı Bəyazidin dövrü. Çünki Bəyazid, belə deyək də, dindar insan idi ən çox. Bəyazidin dövründə Venesiyaya qarşı uğurlu müharibələr aparılırdı. Ağqoyunlu Sultan Yaqubla Şah İsmail Səfəvi hökmdarla dostluq münasibətləri saxlanmışdı. Misir məmləkətlə dostluq münasibətləri saxlanmışdı. Biraz da iradəcə zəif bir insan idi. Onun dövründə demək ki, Qranada əmirliyi süqut edildi 1492-də, bunu keçəcəyik. Qranada əmirliyindən qaçan Yahudi və müsəlmanlara sığınacaq verəcək. Və Bəyaziddən sonra sonda. Bəyaziddən sonra isə Osmanlının ən belə deyək ki, sərkərdə və döyüş baxımından ən güclü hökmdarlarından biri olan Yavuz Sultan Səlim hakim edəcək. Yavuz sözü qəzəbli mənasındaydı. Çünki adamın dövründə nə baş vəzir qalırdı, hamısının kəlləsini alırdı, beyni çölürdü. Nə də ki, belə deyək də, onun yanında kimsə səsini ucalda bilirdi. Çox qəzəbli hökmdardı və hamı da ondan qorxurdu. Hətta mən deyərəm ki, Osmanlının bir növ o Teymurdan qalan travmanı sındıran Yavuz Sultan Səlim oldu. Çünki Yeniçərilər çıxır deyir ki, biz Misirə getməyəcəyik, biz Azərbaycanın hücumuna edəcəyik. Onda deyir ki, siz getməyəsiniz, mən tək başıma gedəcəm. Tək başına yola düşmək söhbətindən sonra Yeniçərilər bunun arxasına gəlir. İradəci çox güclü hökmdar idi. Adam öz oğlunu belə öldürür, yəni insan olur da, yəni hakimiyyətdə 2 dənə varisi var. Yəni biri bu idi, biri də oğlu idi. Bu ölsəydi, oğlu ölsəydi heç kim olmayacaqdı. Ona görə də beyni çölüb, yəni oğluna belə edam eləmiş, elədiyi var yəni. Cəhdi var. Səlim gəlir. Səlimin dövründə dövlətin gücü, siyasi qüdrəti artır. 8 il müddətində bəlkə də 80 illik bir proses həyata keçirir. Nə edəcək? Xəlifəlik uğrunda, İslam xəlifəlik uğrunda Səfəvi və Misir məmləkətlərində müharibə var. 1514-cü Çaldıran döyüşündə Səfəviləri yıxıb sürüyür, Təbrizi ələ keçirir. Lakin Təbrizdə çox qala bilmir, çünki Səfəvi təhlükəsi var idi, hücum təhlükəsi və geri çəkiləcək. 1517-ci ildə isə Misiri fəth eləyəcəkdi, Suriyanı fəth eləyəcəkdi və ələ keçirəcəkdi. Suriyanı fəth eləyən hökmdarları ayrıca oxşar kimi, üzr istəyirəm, dövlətləri ayrıca oxşar kimi soruşacaq. Misiri fəth eləyənləri ayrıca oxşar kimi soruşacaq. Yadınızda qalsın. 1517-ci ildə isə Misirin fəthi ilə bir növ Osmanlı ilk dəfə olaraq Qırmızı dənizə, coğrafiyasından bunu bilir, heç bir şübhə duymuram. Qırmızı dənizə çıxış əldə edəcəkdi Osmanlılar. Bunu yadınızda saxlayın.
1517-də 16-cı süqut eləməsi Misir məmlükləri Qızıl Ordu, Həştarxan, Noqay, Sibir, Qazan xanlıqları, Ağqoyunlu, Şirvanşah, Şəki, Macaristan dövlətlərinə oxşar cəhət eləyəcəkdir Misir. Yavuz Sultan Səlimin ölümündən sonra isə hakimiyyətə Süleyman gələcək. 1-ci Süleyman dövrünün ən qüdrətli dövrlərindən biridir. Yəni Səlimdən başlayan, daha doğrusu 2-ci Mehmeddən başlayan yüksəliş Süleymanda davam eləyəcəkdir, belə deyək. Süleyman 1521-ci ildə Belqradı fəth eləyib. 1526-cı ildə isə Mohaç savaşı baş verir Macaristanla və Mohaçı Macarları Turan taktikasına məğlub edib Macaristanın özünü ilhaq edəcək və Macaristan dövlətinin varlığına son qoyacaq. Turan taktikası. Macaristan varlığına son qoyur. Turan taktikası nə edəcəkdir? Turan taktikası istifadə Pinçen, Herat, sonra verirsiniz Malazgirt, bir də indi biz gələcəkdə 2 dərsdən sonra keçəcəyik. Sən Azərbaycanda 2-ci Sufyan döyüşlərindən oxşar cəhət edirsiniz. Mohaç savaşında. 1526-da həmin ildə bilirsiniz ki, Panipat döyüşü olur, Delhi Sultanlığında süqut ediləcək. 1529-cu ildə Viyana qapılana dayanacaqdır. Avstriya Avropanın düz mərkəzinə, Avropanın qorxulu rüyası olacaq. Lakin təbii ki, o dövrdə Osmanlının elmi texniki geriliyi orada süqut olunacaq. Çünki ağır topların gətirilməməsi, daşınması üçün ləvazimatların olmaması, hava şəraiti və itkilər verməsə gətirib çıxarır ki, Viyana mühasirəsi uğursuz olacaq. 1533-cü ildə isə Avstriya ilə sülh müqaviləsi bağlayacaqdır, bir müddətli müharibə dayanacaqdır. Bundan sonra müharibəni səfərləri yönəldəcək. 1534, 35, 48, 54 yürüyüşləri başlayır Azərbaycana. İraqiyin səfərləri deyilir buna. Və bu səfərlər nəticəsində İraq fəth olunacaqdır. İraqın fəth olunması Osmanlıları Səfəvinin, bəli. İraqın fəth olunması Osmanlıları Səfəvilərlə, Qaraqoyunlu, Ağqoyunlu ilə Roma, Makedoniya, Əhəməni, Bizans, bundan oxşar cəhət Ərəb xilafəti, Monqollar, Səlcuqlarla oxşar cəhət eləyəcəkdir. Süleyman 1541-ci ildə yenidən müharibə başlayır Avstriya ilə Habsburglar sülaləsinə qarşı. Bu vaxt İspan donanması Əlcəzairə yaxınlaşır, lakin hava şəraiti və bir də Osmanlıları donanması savaşlar iradəsi nəticəsində qələbə qazanacaq. 16-cı əsr 30-cu il 1535-ci ildə Fransa ilə müqavilə bağlıdır, ittifaq müqaviləsi. Bu ittifaq müqaviləsi Müqəddəs Roma İmperiyasına qarşı Habsburglara qarşıdır. Hətta Fransaya kömək edir ki, belə deyək də, Korska adası fəth olunması. Fransa elçisi bir gün gəlir Sultan Süleyman baş vəziri İbrahim Paşanın qəbuluna, Parqalı İbrahim Paşanın qəbuluna. Deyir ki, bəs bizə ordu verin, pul verin, bəs biz döyüşək. İbrahim Parqalı deyir ki, onda təşkil qırağa biz döyüşək. Da siz nəyə gəlirsiniz ki, biz o burada sizə kömək edirik. Yəni, o dərəcədə divanda belə bir yazışmaları var. Osmanlıda hər şey yazıya alınmalıdır. Yəni, demək olar ki, tarixdə bütün hər şey çox obyektiv yanaşılır. İsmi obyektivlər, ismi subyektivlər var. Yəni, tərəflər yazıla bilər, amma obyektiv çox yanaşılır. Sonra Sultan Süleyman 47-də bunları eləyəcəkdir. Sonunda isə 1566-cı ildə Zigetvar üzərində hücum edir, sonuncu yürüyüşü sayılır. Zigetvar qalası çox çətin bir qaladır. 4 mərhələdən ibarət qala divarları və bir də qala divarları hər surları keçdikcə sular var idi, göllər var idi. Çətin tiplidir, lakin ölmədən qalanın fəthinə müəssər olur və sonda da orada da vəfat eləyəcəkdir. Bundan sonra hakimiyyətə Sarı Səlim gələcəkdir. Tarixdə buna Sarı Səlim deyirlər. Çox ziddiyyətli hökmdardır. Çox belə haqqında bir çox məsələlər canlanır burada. İkinci Səlim gəlir hakimiyyətə. Səfəvlərlə dinc münasibətdə yaşayır, heç Səfəvlərlə müharibə aparmır. Portuqallarla qarşı mübarizə aparacaqdır. Portuqaliyanın İndoneziya müsəlmanları Osmanlı müraciət edir ki, Portuqala qarşı mübarizədə kömək eləsin. Səlim o kömək eləyir. 1571-ci ildə isə Kipr adasını fəth eləyəcəkdir. Səlimin hakimiyyəti çox uzun çəkməyəcəkdir. 66-dan 74-ə qədər idi. 74-də hakimiyyətdən gedəcək, vəfat eləyir. 3-cü Murad gəlir, oğlu. 3-cü Murad həmişə hər zaman deyirdi ki, mən babam Süleyman kimi olacam, atdan düşməyəcəm, səfərdən səfərə gedəcəm. Adamın bir dənə səfəri belə yoxdur yəni. Saraydan çölə çıxmır o dərəcədə. Amma ətrafındakıları, baş vəzirləri və idarəetmələri çox güclü şəxslər olublar. Həqiqətən elə olub. Yəni uşaqlıqda elə deyirdi, böyüyəndə elə olmadı. Külək oldu. Ay sağ ol, külək oldu. 3-cü Murad gəlir, 1590-cı il
səfəri üzərində böyük qələbə qazanır və İstanbul müqaviləsini imzalayır. İstanbul müqaviləsi ilə demək ki, səfərlərin böyük bir ərazisini ələ keçirəcəkdir. 3-cü Muraddan sonra 3-cü Mehmet gələcəkdir, onu siz keçmirsiniz. 1-ci Əhməd gəlir. Osmanlı'nın evini yıxan adam. Qardaş qətlinin qarşısını alır, qəfəsi sulu qoyur, pişiyor. Bununla da Osmanlı'nın beli qırılacaq. 1612-ci ildə o səfərlərin 2-ci İstanbul və ya da Sərab sülhünü imzalayacaqdır. Sonra 2-ci Osman gələcəkdir. 2-ci Osman dövründə 1618-ci ildə isə Mərənd sülhü imzalanacaqdır. Sonra 4-cü Muradı Beylik, Osmanlı'nın ən qəzəbli hökmdarlarından biridir. Yavuz Sultan Səlimə çox bənzəyən bir hökmdar sayılır. Çox güclü bir hökmdardır. 4-cü Muradı 1629 İraq-İrəvan səfərləri, Bağdad-İrəvan səfərləri, 35 yenə İraq-İrəvan səfəri var, 39 Bağdad səfərləri var. Sonda isə 1639-cu ildə isə Qəsr-i-Şirin sülh müqaviləsi imzalanacaq. Buna qədər sizin Osmanlı sultanlarınız olacaq. Osmanlı idarəetmə sisteminə baxdığımızda dövlətin başında sultan duracaq. Muraddan sonra hamı sultandır. Amma bizə lazım olan ilk sultanlığı qəbulün hökmdarıdır. Onsuz da hamısı sultandır. Sultandır. İkinci şəxs baş vəziridir. Sultan baş vəzirə bütün işləri tapşırır, amma yenə də idarəetmə kimin əlindədir? Sultan əlindədir. Baş vəzir bütün işlərə baxacaqdır. Vəzifə təyin eləmə, vəzifədən alma, vilayət, valilər təyin eləmə, valiləri alma, qanun qəbul etmə, qanun vermə. Amma mali işlərə baxan dəftərdardır. Baxın, bütün dövlətlərdə mali işlərə baxan baş vəzirdirsə, Osmanlıda fərqli cəhət kimi dəftərdar hesab olunur. Testologiyada ən çox buradan vururlar. Dəftərdar yəni bu. Sonra ölkə paşalıq sancaqlara bölünür. Yeniçəri qoşun növü var idi, bir də akırçıları vardı, bayaqları izah elədi. Bir də idarə olunanlar rəiyyət idi, kəndlər idi. İdarə edilənlərsə hərbiçilər, əyanlar, ruhanilər idi. Sonra burada torpaq mülkiyyət forması, timar və ziyamət, xidmət müqabilində verilirdi. Timar və ziyamət mülki və hərbi şəxslərə veriləcəkdir, xidmət müqabilində veriləcəkdir. Bir də dövlət feodal monarxiya dövləti idi, mütləq monarxiya dövləti idi və tək başına hakimiyyət idarə olunurdu. Başa düşdünüz? Bu da sizin Osmanlı dövləti.